Hər vaxtınız xeyir olsun. Bugün 6 növ bir-birindən ləzzətli, asan hazırlanan salat reseptləri bölüşürəm. Öncəliklə, qara gavalılı yer kökü ilə salat resepti bölüşürəm. Bunun üçün 300 qram bişmiş toyuğun sinəyətini cəngəllə didirəm. Didilmiş toyuq ətini qaba əlavə edirəm. İki ədəd bişmiş orta boy yer kökünü rəndənin iri gözündən keçirdirəm. Yer kökünü də salat qabına əlavə edirəm. 100 qram qara gavalını öncədən yuyub hazırlamışam. Nazik doğrayıram. Gavalını da salat qabına əlavə edirəm. 100 qram isə qozu xırda doğrayıram. Doğranılmış qozu da salat qabına əlavə edirəm. Üzərinə zövqə görə duz, qara istiot, 250 qram mayonez əlavə edib salatı yaxşıcana qarışdırıram. Zövqə görə istəsəniz bu salata sarımsaq da əlavə edə bilərsiniz. Salatı tam qarışdırdıqdan sonra 2 saat gözlədirik ki, dadı bir-birinə yaxşı qarışsın. 2 saat gözlətdikdən sonra servis edirik. Budur artıq salatımız hazırdır. Çox möhtəşəm, çox ləzzətli bir dadı var. Hazırladıqdan sonra çox bəyənəcəksiniz. Çox tez hazırlanan bir salatdır. Asanlıqla hazırlanır. Hazır şəkilinə də baxa bilərsiniz. İkinci olaraq yer kökü salatı hazırlayıram. Bu da çox sadə, çox asanlıqla hazırlanır. Bunun üçün öncədən 1 kilo yer kökünü təmizləyib hazırlamışam. Hazırladığım yer kökünü rəndədən keçirdirəm. Bütün yer kökünü rəndədən keçirdikdən sonra üzərinə bir xörək qaşığı duz, bir çay qaşığı qara istiot, bir xörək qaşığı şəkər tozu, bir çay qaşığı qırmızı şirin biber, 3 diş sarımsağı əzib əlavə edirəm. 50 ml zeytun yağı əlavə edirəm. Zeytun yağının yerinə duru yağ da əlavə etmək olar. Daha sonra bunu yaxşıcana qarışdırıram. Yer kökünü ədviyyatlarla yaxşıcana qarışdırdıqdan sonra bu qaydada qoyuruq 6 saat dursun, yer kökü həm yumşalsın, həm də öz soku çıxsın deyə. Axşamdan da gözləsəniz daha yaxşı olar. Yer kökünü 6 saat gözlətdikdən sonra həm yumuşalıb, həm də öz soku çıxıb. Artıq hazırdır. Hazır olduqdan sonra bir dəfə də qarışdırıb servis edirik. Budur artıq asanlıqla hazırlanan çox dadlı salatımız hazırdır. Bu salatı hər cür yeməyin yanında
istifadə edə bilərsiniz. Uşaqdan böyüyə hər kəsin sevərək yiyəcəyi dadlı bir salat reseptidir. Bu salatı çox hazırlayıb soyuducuda bağlı bir qabda 4 gün, 5 gün rahatlıqla saxlayıb istədiyiniz zaman istifadə edə bilərsiniz. Üzərinə yer kökünün öz suyunu əlavə etdim. Üçüncü olaraqsa çox dadlı, çox bəyənəcəyiniz kələm salatının reseptini bölüşürəm. Bunun üçün 300 qram kələmi 2 yerə kəsirəm. Kələmi 2 yerə kəsdikdən sonra tərəvəz bıçağı ilə doğrayıram. Tərəvəz bıçağı ilə doğradıqda çox nazik olur kələm. Kələmi bu cür nazik doğrayırıq. Doğradıqdan sonra bunu salat qabına əlavə edirəm. Bir ədəd orta boy yer kökünü rəndədən keçirdirəm. Yer kökü çiğdir. Yer kökünü də rəndədən keçirdikdən sonra salat qabına əlavə edirəm. 2 ədəd sosiskanı nazik doğrayıram. Sosiskanı da doğradıqdan sonra salat qabına əlavə edirəm. Bir ədəd qırmızı soğanı yarım halqa şəklində nazik doğrayıram. Soğanı da doğradıqdan sonra salat qabına əlavə edirəm. 6 sap şüyüdü, xırda doğrayıram. Şüyüdü də doğradıqdan sonra salat qabına əlavə edirəm. Keçirəm sos hazırlamağa. Sos üçün 5 xörək qaşığı mayonezin üzərinə zövqə görə duz, istiot, 1 xörək qaşığı limon suyu əlavə edib sosu qarışdırıram. Sosu tam qarışdırdıqdan sonra salatın üzərinə əlavə edib salatı da yaxşıcana qarışdırıram. Qarışdırdıqdan sonra gözlətmədən salatı servis edirik. Budur artıq salatımız hazırdır. İnanılmaz dadlı bir salatı hazırladıqdan sonra çox bəyənəcəksiniz. Hər cür yeməyin yanında bu salatı servis edə bilərsiniz. 5 dəqiqənin içində asanlıqla hazırlanır. Bəyəndinizsə siz də hazırlayın. Hazırladıqdan sonra rəy yazmağı unutmayın. Dördüncü olaraq ətsiz, sadə, tərəvəzlərdən hazırlanan bir salatdır. Bunun üçün öncə bir ədəd çiğ, orta boy yer kökünü rəndənin xırda gözündən keçirdirəm. Yer kökü çiğ olduğu üçün rəndənin xırda gözündən keçirtmək lazımdır.
4 adet pişmiş yumurtanın ağını sarısından ayırıram. Yumurtanın ağını ayrı, sarısını ayrı rendeden keçirdirəm. Sarısıyla ağını bir-birinə qatmıram. Əlli qram pendiri rəndənin xırda gözündən keçirdirəm. Yer kökünün üzərinə bir xörək qaşığı mayonez əlavə edib qarışdırıram. Qarışdırdıqdan sonra bir tərəfə qoyuram. Başlayıram salatı yığmağa. Öncəliklə boş qaba pendirin yarısını əlavə edirəm. Pendirin üzərindən yer kökünün yarısını əlavə edib onun hər tərəfini düzləşdirirəm. Yer kökünün üzərindən yumurtanın ağının yarısını əlavə edirəm. Üzərinə zövqə görə duz, istiot, mayonez əlavə edirəm. Pendir duzludursa, duzu az əlavə edin. Üzərinə bir ədəd qabığı soyulmuş almanı rəndədən keçirdirəm. Almanı ən axırda qabığını soysanız alma qaralmayacaq. Alma turş olsa salat daha dadlı olur. Almanın üzərinə qalan pendiri əlavə edirəm. Pendirin üzərindən isə qalan yer kökünü əlavə edib hər tərəfini düzləşdirirəm. Yer kökünün üzərindən yumurtanın ağını, üzərinə zövqə görə duz, istiot və mayonez əlavə edirəm. Üzərini yumurtanın sarısı ilə örtürəm. Budur artıq salat hazırdır. Hazır olduqdan sonra salatı soyuducuya qoyub 2 saat soyuducuda gözlədirik ki, dadı bir-birinə yaxşı qarışsın. Salatı 2 saat soyuducuda gözlətdikdən sonra kəsib servis edirəm. Ətsiz də sadəcə tərəvəzlərdən çox dadlı bir salat hazırlaya bilərsiniz. Həm asanlıqla hazırlanır, həm çox dadlıdır. Beşinci salat olaraq qarğıdalı düyü salatıdır. Çox doyumlu bir salatdır. Bu salatı kotlet, toyuq qızartmalarının yanında qarnir kimi servis edə bilərsiniz. Öncə düyü hazırlayıram. Bir stəkan yumru düyünü qazana əlavə edirəm. Üzərinə yarım litr su əlavə edib düyünü ocağın üzərinə qoyub yumuşalana qədər bişirirəm. Düyü yumuşalana qədər bişdi, artıq hazırdır. Suyunu süzürəm. 2 ədəd böyük boy kartofu xırda doğrayıram. Kartofu qazana yerləşdirdikdən sonra üzərinə çıxacaq qədər su əlavə edib kartofu da yumuşalana qədər bişirirəm. 100 qram bişmiş malətini cəngəllə didirəm. Daha sonra düyünü salat qabına əlavə edirəm. Əti də üzərinə, bişmiş kartofu da, bir ədəd xırda doğranılmış xiyar turşusu əlavə edirəm. Bir banka qarğıdalı, zövqə görə duz istiot. 200 qram mayonez əlavə edib salatı yaxşıcana qarışdırıram. Budur artıq salatımız hazırdır. Hazır olduqdan sonra 2 saat soyuducuda gözlədirik, dadı bir-birinə yaxşı qarışsın deyə. 2 saat gözlətdikdən sonra servis edirik.
Altıncı olarak çox dadlı, çox bəyənəcəyiniz qarğıdalı toyuq əti ilə kələm salatıdır. Bunun üçün 400 qram kələmi tərəvəz bıçağı ilə nazik doğrayıram. Kələmi doğrayıb qaba əlavə edirəm. 150 qram bişmiş toyuğun ağ ətini çəngəllə didirəm. Toyuq ətini də kələmin üzərinə əlavə edirəm. Bir ədəd böyük xiyarın uç hissəsini kəsirəm. Xiyarı iki yerə kəsib, bunu olduqca nazik doğrayıram. Xiyarı bu naziklikdə doğrayırıq. Xiyarı da qaba əlavə edirəm. 5 sap keşniş, 5 sap şüyüdü xırda doğrayıram. Göyərtini də salatın üzərinə əlavə edirəm. Bir banka qarğıdalı əlavə edirəm. Zövqə görə duz, qara iştud, 200 qram mayonez əlavə edib bunları yaxşıcana qarışdırıram. Salatı yaxşı qarışdırdıqdan sonra həmən servis edə bilərsiniz. Gözlətməyə ehtiyac yoxdur. Çox dadlı, çox asanlıqla hazırlanan bir salatdır. Hazırladıqdan sonra hər kəs çox bəyənəcək. Dadlı, xeyirli, tez hazırlanan bir asan salat reseptidir. İstənilən yeməyin yanında hazırlayıb servis edə bilərsiniz.